Prezident İlham Əliyev cəmiyyətin həssas qrupu olan qadın və yetkinlik yaşına çatmayan məhkumlar üçün Bakıda yeni inşa olunan müasir penitensiyar müəssisələrdə yaradılan şəraitlə tanış olub. Yeni müəssisələrdə nümunəvi şərait yaradılıb, istirahət, psixoloq, ibadət otaqları və digər otaqlar ayrılıb, məhbusların faydalı işlə məşğul olmaları üçün istehsala sahələri təşkil edilib. Hər iki müəssisədə məhkumların asudə vaxtlarını səmərəli keçirmələri məqsədilə lazımi infrastruktur yaradılıb. Yeni müəssisələrdə yaradılan istehsal bölməsində məhkumlar toxuculuq, xalçaçılıq, biçmə, tikiş və şirniyyat sexlərində çalışacaq. Müəssisənin iki mərtəbəli tibb sanitariya hissəsində həkim otaqları, müasir avadanlıqla təchiz edilən müayinə diaqnostika və stomatologiya kabinetləri, laboratoriya, aptek, pediatr otağı və digər yardımcı otaqlar yerləşir. Yeni penitensiyar müəssisədə məhkumlarla görüşlər üçün də bina inşa olunub. Burada məhkumların ailə üzvləri ilə qısa müddətli və 3 günlük uzun müddətli görüşü üçün hər cür məişət şəraiti, mətbəxi, gəzinti yerləri olan ayrıca otaqlar var. Müəssisələrin ərazisində inşa olunan iki mərtəbəli məktəb binasında sinif otaqları ilə yanaşı əmək, kompüter və digər otaqlar idman zalları yerləşir. Burada yaradılan şərait məhkumların xüsusilə yetkinlik yaşına çatmayanların təhsil almalarına və peşə ixtisaslarına yiyələnmələrinə imkan verir. Xatırladaq ki, Bakının Zabrat qəsəbəsində yeni istintaq təcridxanası, Naxçıvan Muxtar Respublikasında və Şəkidə müasir penitensiyar komplekslər inşa olunub. Gəncə və Lənkəran şəhərlərində, habelə paytaxtın Umbakı qəsəbəsində belə müəssisələrin tikintisi aparılır.